15 iyun Milli Qurtuluş tarixinin Azərbaycan parlamenti üçün müstəsna əhəmiyyəti var. Çünki möhtəşəm qurtuluş tarixi məs Milli Məclisdə yazılmağa başlanıb. Bunu Milli Məclisin növbədən kənar sessiyasının bugünkü plenar iclasında spiker Sahibəqəfərov bildirib. Ulu öndərin parlamentimizə rəhbərlik etməsi Azərbaycan parlamentarizm tarixinin parlaq bir səhifəsinə təşkil edir. Avtarta qədər siyasi çaxnaşmaların, marginal qrupların mübarizələrinin mərkəzi olan Azərbaycan parlamenti Heydər Əliyevin rəhbərliyi ilə demokratiya məbədinə, Azərbaycana gələcək inkişaf yolunun müəyyən olunduğu strateji bir mərkəzə çevrildi. Olu öndər Məclisin 93-cü iliyunun 15-də keçirilən iclasındakı çıxışında Azərbaycan dövlətçiliyinin gələcək inkişaf strategiyasını elan etdi və sonrakı illərdə onu həyata keçirdi. Spiker qeyd edib ki, ölkəmizin bugünkü uğurları, sabitlik və firavanlığı Mərz Heydər Əliyevin tarixi qaydışı ilə birbaşa əlaqəlidir. Sonra 15 iyun milli qurtuluş gününə həsr olunmuş yes, ma. video material nümayiş etdirilib. Çıxış edən deputatlar da milli qurtuluş gününün tariximizdəki rolu və əhəmiyyətindən danışıblar. Həmçinin bəzi aktual məsələlər də qaldırılıb. Daxıl Qarağəbəğən Azərbaycanın icmasının rəhbəri deputat Tural Gəncəliyev Avropa parlamentinin Ermənistanın Daxıl Qarağəbağa 3-cü yol çəkməsi əleyhinə biz verdiyi bəyanatı Azərbaycan, Azərbaycan diplomatiyasının uğuru və Avropa parlamentinin obyektiv qərarı kimi qiymətləndirib. Çox fəlähləndirici haldır ki, biz 2019-cu ilin dekabr ayında Brüsselə səfər edərkən bu bəyanatın müəllifləri ilə ə, həm Trian Bassetsko ilə, həm də xanım Marina Karunyan ilə görüşmüşdük. Bu insanların Avropa institutlarında, Avropa parlamentində nüfuz sahibi kimi, influencerlər kimi ə, çıxış etmələri artıq ona göstərir ki, beynəlxalq təşkilatlarda, Avropa kül institutlarının kullarında Ermənistanın işğalçı Kİ rəqəminin fəaliyyət siyasəti artıq ifşa olunmaqdadır. Deputatlar həmçinin 2019-cu il dövlət büdcəsinin icrası haqqında qanun layihəsini ikinci oxuşda qəbul ediblər. Bundan əlavə bir sıra qanun və məcəllələrə dəyişikliklər də təsdiqlənib. Fərəsə Birqızı Sivisi